Ağdam Azərbaycanın dövlətçilik tarixində hər zaman xüsusi önəm və kəsb edən bir diyar oldu. 18-ci əsrdə Qarabağ xanlığının təşəkkülü, onun inkişafı Şuşa ilə yanaşı Ağdamın da xüsusi rolu oldu. 1918-1920-ci illərdə erməni bolşevik işğalına qarşı mübarizədə Ağdamın xüsusi böyük bir rolu olub. 1988-ci ildə Qarabağ bölgəmizdə separatçılıq alovlanan zaman məhz ilk dəfə buradan insanlar etiraz olaraq Xankəndi istiqamətinə yürüş etmişdilər. Və məhz buradan yola çıxan, etiraz edən insanlar sırasından Əli Hacıyev və Bəxtiyar Quliyev Əsgəranda öldürmüşdülər. Ağdam şəhəri o cümlədən 1-ci Qarabağ müharibəsi zamanı, Qarabağda mühasiriyə düşən digər şəhərlərimiz, kəndlərimiz, yaşayış məntəqələrimizə dəstək məqsədi ilə özünü müdafiə qüvvələrinin bir mərkəzi idi. Xocalıda onun ətrafında törədilən soyqırımı qırımından özlərini xilas etmə imkanı olan insanlar məhz bu istiqamətə yönəlmişlər və Ağdamda imdad tapmışlar, burada xilas olmuşlar. Ağdam 1-ci Qarabağ müharibəsində 6000-ə yaxın şəhid vermişdi. 16 nəfər adam milli qəhrəman adına layiq görülmüşdür.